Selam değerli müellimler ve abituriyentler. Bugün sizlerle Muhteşem 26 Sınav kitabından bazı testlere bakacağız. İlk növbədə sınav 3'ten birinci suala bakaq. Deməli, beraber kütlede götürülmüş amonyak ve oksijen gaz karışığı katalizator iştirakında reaksiya daxil edilir. Deməli, amonyak ve oksijen katalizator iştirakında. Bilirsiniz ki, NH3'ün bir yanması var temperatürde. Bir de ki katalizator iştirakında. Deməli burada katalizator olduğu zaman yoldaşlar NO ve H2O su alınır. Reaksiyamızı əmsallaşdıraq. Deməli 4 mol NH3'e 4 mol NO'ya 12 hidrojen 6 bura 5 de oksijen 10 oksijen. Deməli reaksiyanı bərabərləşdirəndən sonra birinci növbədə grafiki analiz eləmək lazımdır yoldaşlar həmişə. Grafikdə miqdarları çoxdan başlayıb azalanlar reagentlərdir. Sıfırdan başlayıb artanlar isə reaksiya məhsullarıdır. İndi reaksiya məhsullarından burada iki məhsul alınır. Baxın bir məhsul verilib grafikdə düşünə bilərsiniz. Qabda olan qazlardan söhbət edir. Reaksiya daxil olan qazlar və qabda olan qazdan söhbət edir. Ona görə deməli alınan məhsul NO'nu göstərir bizə. Reaksiya məhsulu NO'nu göstərir. Bəs girən qazlar hansılardır? Yəni NH3 mü, oksigen mi bilinmir hansı-hansıdır. Onu hardan bilirik yoldaşlar? Bərabər kütlərə götürülüblər. Bərabər kütlərə götürüldüyü zaman 4 mol NH3. 4 vur 17 eləyir 68 qram. 5 mol oksigen isə 5 vur 32 eləyir 160 qram. 5-32, 150, 160 qram. Bəli. Deməli 160 qram eləyir. İndi burada bunlar bərabər kütlərə götürülərsə, yəni hər ikisi 160 qram götürülsə məsələn, 160 qram oksigen reaksiya girir, qurtarır. 160 qram NH3-dən 68-i girir, yerdə 92-si artıq qalır. Artıq qalır. Deməli belə çıxır ki, bərabər kütlərə götürülən zaman oksigen tam sərf olunur. O zaman sıfıra dirənən oksigendir. NH3 isə artıq qalandır. Burada artıq qalan isə NH3-dür. İlk növbədə qrafikimizdən kimin nə olduğunu tapdıq. İndi burada reaksiya bitdikdən sonra qabda olan qaz qarışımının kütləsi qrafikdə verilib. Deməli fikirlərim var burada. Alınan bu N, yəni artıq qalan NH3, baxın bu başlanğıcıdır. Arada düşmək, sərf olunmağı göstərir. Yerdə qalan hissə isə N qədərdir deməli. N qram yerdə qalıb. NO isə yoldaşlar M qram yaranıb. Deməli NH3 N qram qaldı. Artıq qalan NH3 miqdarı və alınan qazın miqdarı toplamda 26.5-dir. O zaman gəlin biz hələ ki reaksiya tənliyimiz üçün belə bir tənasib quraq. Reaksiyamızda bax tutaq ki belə düşünək. Məsələn mən sizdən nə istəyirəm? İlkin qaz qarışığını istəyirəm mən sizdən. Sualı daha qısa eləməkdən ötürü. Bax ilkin qaz qarışığı hal-hazırda 160 NH3. 160 da oksijen götürdüyümüz zaman. Yəni 320 qram eləyir. Düzdür mü arkadaşlar? 320 qram qaz qarışığı götürdüyümüz zaman. Artıq qalan qazımız nə qədər oldu? 92 qram oldu. Düzdür mü? Bəs alınan qazımız nə qədər oldu yoldaşlar bu zaman? Deməli 4 mol NH3, 5 mol oksigenə, yəni 160 qram oksigen reaksiya daxil olmuşdu bayaq. 68 qram NH3 reaksiya daxil olmuşdu. Bu zaman 4 mol NO alınır. 4 mol NO'nun da kütləsi 14, 16, 30 vurulsun 4. Eləyir 120 qram. Bu zaman 120 qram deməli NO alınıb. İndi gəlin belə eləyək də bizim hal-hazırda 320 qram qaz qarışığımız götürüldüyü zaman reaksiyadan alınan qaz ilə artıq qalan qazın kütlələri cəmi nə qədər eləyir? 120 ilə 92-nin cəmi yəni eləyir 212 qram. Baxın bir dənə təkrarlayaq. Yəni mən niyə bu tənasibi qururam? Biz burada verdiyim N plus M 26.5 şərti nəyə uyğundur? Artıq qalan qazın miqdarı ilə alınan qazın miqdarları cəmi. O zaman hal-hazırda bəs niyə fikirləşə bilərsiniz ki, 320 qrama görə götürdük biz bunu? Sizdən mən istədiyim nədir? İlkin qaz qarışığının həcmini istəyirəm. İlk kütləsini istəyirəm sizdən. İlkin qaz qarışığının. Ona görə ilkin qaz qarışığın hal-hazırda 160 NH3. 160 da oksijen götürdüyümüz zaman oksijen tamamilə sərf olundu. 92 qram NH3 artıq qaldı. Bu zamanda 120 qram NO alındı. 320 qram ilkin qazın qarışığımız olduğu zaman 212 qram artıq qalanla alınan qazın kütlələri cəmi oldu.
Eğer bu cem 26,5 gram olupsa, bəs yaxşı, ne kadar o zaman artık kalan, ne doğrusu artık kalan, özür istedim, reaksiya için götürülen ilkin qaz qarşının kütləsi olar. Oradan da 320'ni vurursunuz deməli 26,5'e bölürsünüz 212'ye. X de beraber deyir arkadaşlar buradan 40. Size indi ben bir tanesi biraz daha kısa variantını dedim. Bir balaca mesela daha anlaşılır olsun diye biraz daha uzun gidebilirsiniz bunu. Mesela for example böyle bir şey demiyorlar ki. Yani sizin dediğim gibi burada ne kadar gazınız reaksiyona daxil oldu mesela. Oksijen ne kadar reaksiyona daxil oldu? 160 gram daxil oldu düz değil mi? 160 gram oksijen reaksiyona daxil olduğu zaman daha uzun olur. Yani mənasızca əlavə tənasüb işletmiş oluruz. İmtihanda da əlavə tənasüb, əlavə zaman israfı demekti yani. Mesela 160 gram oksijen reaksiyona daxil olan zaman ne kadar oldu artık kalan gaz? 92 alınan gazda 212, 160'a 212 alınırsa tam anlaşık olsun ne diyeyim. O zaman 26,5'e buradan düşeceği x beraber düşeceği buradan 20. Demeli 20 gram oksijen reaksiyona girip oksijenle de NH3'ün miqdarı eyniydi. 20 oksijen girip 20 de NH3 götürmüşük ve 20-20 dərəsi 40 gram eləyir toplamda. Sadəcə oksigen tamamilə sərf olunur, qurtarır. NH3-dən isə müəyyən qədər artıq qalmış olur. That's all. Deməli, növbəti ikinci sualımızda yoldaşlar. İkinci sualımızda. Görək. Deməli, qaz qarışığımız yoldaşlar. C2H6, C2H2 asetilen ve etilen. Etilen. Deməli, bu qaz qarışığımız var bizim. Ve qaz qarışığını tam hidrogenləşdiririk. Birinci növbədə etan hidrogenləşmir, elə C2H6 olarak kalır. İkinci növbədə asetilinimiz üzerine 1 mol H2 geldiğimiz zaman çevrilir C2H6. Asetilindir bu, ben yerine işte yazdım. Asetilin üzerine 2 mol H2 geldiğimiz zaman alkinlerin molekulunda 2 pi rabit olduğu için 2 mol hidrojen istiyorlar. 1 mollar 2 mol tabii ki, 1 molekullar yok. 1 molları 2 mol hidrojen istiyorlar ve etana çevrilir. C2H4 etileni ise demeli 1 molunda 1 mol pi rabit olduğu için otomatik olarak 1 mol hidrojenle doyabilirler. C2H6'ya çevrilir bu da o zaman. Deməli arkadaşlar, bakın her üç reaksiyonu yazdık. Alkan hidrojenleşmir, alkinden alkeni de hidrojenleştirdik. Burada neye fikir vermen lazımdır? 6 mol hidrojen lazımdır. Sonra ise 224 litre normal şəraitdə 224 litre. 224 litrin normal şəraitdə yoldaşlar 10 mol demek. Düz değil mi? 1 mol 23,14 ise 224'ün 10 mol demektir. Deməli belə çıxır ki, toplamda alınan etanlar 10 mol eləyib ümumi. Eğer bizim ümumi olarak 10 mol etanımız varsa, toplamda bu üçü bir yerde 10 mol etanımız varsa bizim. Demeli belə çıxır ki, bakın 1 mol etan, 1 mol etan kaldı da olduğu için bu zaten eşneye uğramadı. İkinci de 1 mol asetilin yine 1 mol etana çevrildi. Hidrojene bakmayalım da biz hele etandan danışalım. 1 molu 1 mola çevrilir. Alken de 1 molu 1 mola çevrilir. Her birinin 1 molu 1 mola çevrilir bunların yoldaşları. Her birinin 1 molu 1 mola çevrilir. 224 daha demeli son gaz karışığımız oldu bizim 10 mol. Yani burada böyle bir şey dikkat etmeye lazım ki, eğer bizim sonda ümumi olarak 10 mol etanımız varsa demeli reaksiye dahil olan gazlarımız da ilk önce toplamda 10 moluymuşlar. Niye göre? Çünkü bak 1 mol etan 1 mol etanı kaldı olduğu için. 1 mol asetilen 1 mol etana çevrilir. 1 mol etilen yine 1 mol etana çevrilir. O zaman burada yani eğer sonda 10 mol etan varsa demek başlangıçta da 10 mol etan, asetilen ve etilen karışığı var başlangıçta. 10 moldular demeli. Şimdi burada ilkin gaz karışığında eğer asetilenin hacim payı 10% ise 10% ise bu demek ki 10 molun 10% yani 1 mol. 1 mol demeli asetilen var. 1 mol asetilen varsa asetilenin 1 moluna 2 mol hidrojen talep ediyor. Düz değil mi? O zaman 1 mol ise yani belki 2 mol artık bunun hesabı muhatiyeti yoktu. Demeli 1 mol asetilen 2 mol hidrojen talep ediyor. Şimdi bize 6 mol hidrojen lazımydı. 6 mol hidrojenin ikisini asetilen işlettiyse geride kaldı 4'ü. O zaman 1 mol etilene
1 mol hidrojen lazım idiysa 4 mol hidrojen işletmişiz. Demek 4 mol etilen var imiş elimizde. Ayrıca 6 mol hidrojenin ikisini asetlen işletti. Dördünü de etilen işletti. Demek 4 mol etilen var imiş burada. Demek toplamda 10 moldan 1 molu asetilen, 4 molu etilen ise yerde kalan 5 molda otomatik olarak etanın payına düşür. Şimdi sizden istediğim nedir? İlçin karışıkta etanı tam klorlaştırmak için neçe mol klor lazımdır? Etanın yoldaşlar, klorlaşma reaksiyonunu yazsak, demeli C2H6 plus klor 2. Bakın, hem şeyde saklayın ki, hidrojenin mesela sayı 6'dır diye vurup bura 3 vurak 2 6 klor götürmek olmaz getiyen. Çünkü burada əvəz olunmayla gelir reaksiya. Yani belə düşünün de sizin bir klorunuz girip orada hidrojeni əvəz eləyəndə o hidrojen çıxıb getməyə başqa bir klorla birləşir. Düzdür mü? Çıxıb gedəndə. Yani ki, sadəcə belə deyək de, klorun əmsalı önəm daşıyır burada. Klorun əmsalı neçədirsə o qədər hidrojen klorla əvəz olunur. Baxın, əmsalı qədər. Məsələn, 6 hidrojen var, 6 mol klorun əmsalıdırsa 6 hidrojen klorun əvəz olunur. Ona göre burada demeli 6 yazacağım çünkü tam klorlaşma yazmışım reaksiyada. O zaman demeli C2 klor 6 yazırız. C2 klor 6 plus H klor. Bakın 6 hidrojen getdi. 6 klorla görürsünüz şimdi klorlar 12 elədi. Ona göre əmsal önem taşıyır. Demeli böyle çıkır ki 1 mol etilenle etanla 6 mol klor tam klorlaşırsa o zaman 5 mol etan var idi. Buna da 30 mol olacak. Yine de arkadaşlar bu cümle hele ki bu iki sual dedim sizler için paylaşım. İnşallah yine de devamlı formada maraqlı suallar sizler için paylaşacağım. Kitabı elde etmek için WhatsApp vasıtasıyla saxlayabilirsiniz arkadaşlar. Ve bir şey de vurguluyorum ki, yani her hansı bir cevapta veya ne bileyim testin texniki bakımından neyse bir problem olarsa onları da bildirebilirsiniz. Teşekkür ederim arkadaşlar, minnettarım dikkatiniz için her birinize İmtihanlarınızda uğurlar.